Biz sorğu keçirdik, gördük ki, gənclər necə açıq şəkildə deyirlər ki, biz özümüz ayrı yaşamaq istəyirik, tək yaşamaq istəyirik, niyə də qaynana qaynata ilə yaşayaq deyə belə fikirlər söylədilər. Mən qorxuram ki, lap biz Avropaya oxşayaq bu mövzuda. Sonra qaynana qaynata gələndə, axşam saat 9-dan sonra qapını açmasınlar ki, Allah uzaq eləsin. Bəli, yəni bunu da yəni, gözləmək, fikirləşir, bir gözləyə bilərik, amma Allah uzaq eləsin, Muradın dediyi kimi, nə olursa olsun biz azərbaycanlıyıq, bizim öz dəyərlərimiz var, mənəvi dəyərlərimiz var. Bir məsələni qeyd edim Günay. Mən o fikirlə amma razıyam ki, ev evə sığmır. Amma böyüksüz ev də olmaz. Gərək bunu balanslaşdırasan, gərək bu münasibəti elə qoruyasan ki, nə evdə problem olsun, nə atan-ananla problem olsun, nə qaynanan-qaynatanla problem olsun, nə də xanımla bəy arasında problem olsun. Hər kəs öz yerini bilməlidir də ona görə. Bəli, sonra da o problemləri götürüb işə gəlməyəsən. Qaynanana olan əsəbini gəlib iş yoldaşlarının üzünə tökməyəsən. Və yaxud da gəlininə olan əsəbini gəlib iş yoldaşlarının və yaxud da məktəbdə dərs dediyin şagirdlərin üstünə düşməyəsən.